Haziran 25'inden 26'ına geçen gece Ermeni silahlı dəstələri SSR dövründə Xankəndi şəhərində 366-cı atıcı alayının zirehli texnikası və hərbi heyəti ilə Xocalı şəhərini zəbt etdilər. Hücumdan əvvəl fevralın 25-i axşam çağında şəhər abır toplardan və zirehli texnikadan atəşə tutulmağa başlamışdı. Nəticədə şəhərdə yanğınlar baş vermiş və fevralın 26-sı səhər saat 5 radələrində şəhər tamam alova vurulmuşdu. Belə bir vəziyyətdə erməni əhatəsində olan şəhərdə qalmış təqribən 2500 nəfər əhali yaxınlıqdakı Azərbaycanlılar məskunlaşmış Ağdam rayonunun mərkəzinə çatmaq müddəilə şəhər tərk etməyə məcbur olmuşdu. Ancaq bu niyyət baş tutmadı. Şəhər yerinə yetib etmiş erməni silahlı dəstələri və motoatıcı alay hərbçiləri dinc əhaliyə liman tutdular. Bu qövrün nəticəsində 613 nəfər halak olmuşdur. Onlardan uşaqlar 63 nəfər, qadınlar 106 nəfər, qocalar 70 nəfər. 8 ailə tamamilə məhv edilmişdir. 25 uşaq hərbi valideynini itirmişdir. 130 uşaq valideynlərindən birini itirmişdir. 487 nəfər yaralanmışdır. Onlardan uşaqlar 76 nəfər, 1275 nəfər əsir götürülmüşdür. 150 nəfər itkin düşmüşdür. 26 fevral o mənfur gecə nələr gətirmədi Azərbaycana? Qəlinələr keçə, əsrlər keçə, tarix bağışlamaz olur vicdanı. O gecə vicdanın su səsdə, insanlıq adına ləkə vuruldu. Dünyanın ən böyük müsibət də o gecə yaşandı, matəm vuruldu. 26 fevral, Xocalı günü, günlərin qarası, günlərin pisi. Yayıldı əşədə insanın önü. Allah bağışlamaz, zülüm kar kəsir. Şəhidlər qururlu ölümləri ilə tərkə ən böyük dəstər yazdılar. Gözləri ilə inandırıqsa inanmazdılar. Gözləyir, dizləyir, zaman sinmini, dəyişib dünyanın işi yamalı, deyəsən yetişir qiyamət günü, bədərsi küləklər əsib Xocalı. Səs gəldi fevralın 26-sı, alqana qərq oldu qulaqlarda su, qəfildən quruldu bir yurdun yası, bir kəsə çatmadı səsin Xocalı. Od yağdı, el düşdü kiyə təşvişə, naləli fəryadlar diləndə işə, Allah da baxmadı bu haqsız işə, titrədik biz əsim əsim Xocalı. Əzərdən əl atıb böhtana şərə, çaqqallar toplaşıb güc gəlir şirə, matəmə büründü yurt birdən-birə, ötüşdü bir qəmli nəsil Xocalı. Nə görür nələri çəkmək başıb, ot tutub o gecə torpağın daşı, dul qalmış gəlinin gözünün yaşı, bəs necə qurudur kəsim Xocalı. Dilmirəm gözündən gilələrin yaş, yadıma düşdükcə o gün o savaş, qız ana kirdi qardaşı qardaş, mən necə çiriyim susun Xocalı. Söyləsən bu dərdim dağlardan ağır, namərdlər yoluma daş dığıldadır. Dağıldım kənd bə kənd, çadır bə çadır, bəs kimdən inciyim küsüm Xocalı. Uyuyan gözləri yuxudan ayıld, qəlbimdə alışan həsrəti soyuld. Qayıt, sən yenidən özünə qayıt, bu sevinç qoy olsun bəsim Xocalı. Xocalı dəhşətinə ağlaram yana-yana. Burada bir soy, məhvob insan qeyb insana. Necə insan deyim lənətlənmiş şeytana. Yox, insan belə olmur. Bir il tək Xocalı.
səsi. Yenə yerdə meydlər, yox yanında kimsəsi. O bədxan insanların qulağında naləsi. Hələ durur qabaqda Xocalının qısası. Bu qan yerdə qalmasın, qoy alınsın qısası. Yurduma sahib dursun, onun öz oğlu qızı bitsin Xocalı yası. O gecə necə idi, bunu bir Allah bilir. Bir də orada çəkilən, qarda donan, ah bilir. Hələ ki o şaxtaya əsirdir donanaqlar. Hələ ki yuyulmayıb o qırmızı günahlar. Hələ ki yaşayırıq bu dərdi ana-ana, anam Azərbaycana, vurulan bu ləkən silənə də yaşayaq. Xocalının adını orada da qətl olunan uşaq, qoca qadını, yurdumu xoş günlər bükənə də yaşayaq. İnsanlığa yaxlan bu ləkə silinməyə, kimin haqlı haqsız olduğu bilinməyə çox zaman qalmayıbdır. Kim cəza almayıbdır tökdüyü qana görə, o gecə göylər yerə, nifrət ilə baxırdı. O gecə yerdən yerə, insan qanı axırdı. 26 fevral, Mansur gecə, nələr gətirmədi Azərbaycana. Gəlinlər keçə, əsrlər keçə, tarix bağışlamaz onun vicdana. İlahi, bu nədir, bu dəhşət nədir? Tarixdə görünməz müsibət nədir? Qanlar axa-axa selə dönübdür, Xocalı qanlı bir gölə dönübdür. Bu gün cəhənnəmi yaşayıram mən, dözülməz əzabı daşıyıram mən. Bir körpəyə baxın, qolları sınmış. İnsan da bu qədər zalim olarmış. Yox, daha dözmürəm, dözə bilmirəm. Ayağım uçulub, gəzə bilmirəm. Nə görüb nələri çəkmək başım, ot tutub o gecə torpağım daşı. Dulqan, ah, gəlim kör olar görməyə dikaş. Bədəndən ayrılıb, tənha qalıb baş. Uzaqda bir qızın gözü olur. Biri dərisindən tamam soyulub. Ah, nə damır böyrək, sizin qisasınız alınsın gərək. Hanı bu dünyada ədalət hanı, nə günə qoyarmış insan insanı. Anacan, atacan, niyə dinmirsiniz? Məni yalqız qoyub hara gedirsiniz? Sizsiz bu dünyada qalacam yetim. Bilmirəm nə edim, mən hara gedim. Əlini mənə ver, ey qoca ana. Gəl kömək eləyim, qaçaq bir yana. Bəlkə xilas edə bildim mən səni. Odur ki, mənə ver, tez ol əlini. Atın güllərəm durmadan yenə. Hamınız birlikdə düşmən üstünə. Ölsək şəhid olub ucalarıq biz. Yaşasaq sonuna dək uşarıq biz. Unutmaz millətim, vətənim məni, yaşadan hər zaman yaşadar məni. Hər kəs öləcəkdir, ölüm bir haqdır, vətən sürələnlər yaşayacaqdır. Öldü, bir əsgərdə qəhrəman oldu, bir ömrə həyata nöqtə qoyuldu. Allah rəhmət etsin ölənlər sizə, həm mərhəmət etsin millətimizə. Şəhidin məkanı əbədi cənnət. Bunu dərk etsəniz, böyükdür içmə. Öldün, ölümünlə, 36 əsgər. Xalqımız da hər zaman qədrini bilər. Şəhid